زۇلمەتتىكى ھۆرلۈك چىرىقى نۇرى تۈركەل. دەۋرنى تەسىرلەندۈرگەن ئۇيغۇر ئادۋوكات. تەرجىمە قىلغۇچى ئۇيغۇر پىدائىي تەرجىمانلار گۇرۇپپىسىدىن بىلمەسجان ئەرك ئۇيغۇر. نەچچە كۈننىڭ ئالدىدا دەۋر ژۇرنىلى 2020 يىللىق 100 نەپەر دۇنيادىكى تەسىرى كۈچلۈك شەخسلەر تىزىملىكىنى ئېلان قىلغان بولۇپ، ھەممىگە تونۇش بولغان بىر قانچە ئەيلەندىن باشقا شىنجاڭ يەنى شەرق تۈركىستان مەسىلىسىگە ئۇزۇندىن بېرى دىققەت قىلىپ كېلىۋاتقان ئوقۇرمەنلەرگە نىسبەتەن ئېيتقاندا نەزەر ئاغدۇرۇشقا تېگىشلىك يەنە بىر شەخس بار. ئۇ چىجاۋەي. قار تەنلىكلەرنىڭ ھاياتىمۇ مۇھىم ھەرىكىتىنىڭ رەھبىرى ئالىشيا گارزا. پەچرىس كولۇرس. Opol Tümeti qatarlıq kişilər bilən bir tizimlikkə tizilgan Amerika təvəllikidəki Uyğur advokat Nuri Türkeldir. Dünya Uyğur Qurultiyinin rəisi Dolqun Aysanın tonuşturuş xətidə Nuri uzundun beri Uyğur kişilik hüquq hərkətidə qat'i boşaşmasdın 150 nəfər Uyğur siyasi müsafirinin Amerikada panalışını qolga keltirgan ham dunyoning diqqatini qarindoshlarimiz ya'ni uyg'urlarning mushkul ahvoliga qaratgan deb yozadi. Buning bilan silishtirganda o'xshash tizimlikda Xitoy markaziy bosh sekretari Shi Jinpingning ismi bor bo'lib Pulitzer mukofoti ya'ni Pulitzer Prize'ning sahibi Amanda Bennett Shi'ning tonuşturuş xətiga mundaq yazıdı. Şi bolsa dünya boyunca ən mükəmməl həm şundaqla başqıç fikir boğan kişilərgə ən radikal vasıla bilən taqabıl turudığan dövlət rəhbəri. Məsələn, uyğurlarını hayvan kəbi tutup duruş orullarına qamıdı. Şi Jinpingdən başqa yenə Xitay təvəllikidiki köpligən tibbi xadımlamı tizimlikte bar bosumu Xitay taratqulları bunu iz qoğlap doklat qılmadı. Xuddi Dəvr jurnalının məsul muharriri etqandak təhrir bölümü hazırqı dünyanı əks ettirgen və obrazını yaratqan 100 nəfər şəxsini körstüb bəməkçi boğan bulub. Təbii ki, bunun içində hüquqni çangılığı ilvalgan ən-ənvi şəxsləbə. Həm yerdə kırsız buluvatqan peyttə hayatlıqını qutquzuvatqan asasi qatlam hərkətiga rəhbərlik qılıvatqan dünyanı oŋşavatqan şəxsləmi bar. Ondaqda bu uyğur advokat hazırqı dünyaga qandaq təsirini körsətdi? Həm öz qərindaşları üçün qandaq avaz çıxardı? Qəşqər əmgək bilən tərbiyələş lagırda tuğulğan advokat. Nuri 1970-ci ili mədəniyyət inqilabı dövründəki ki, Qaşqarda tuğulğan. Dadısı Xitay Xalq Cumhuriyeti qurulğandan keyinki tunca evlat universitet marifini qəbul qılğan Uyğur yaş. Bovusumu nait millətpərvər zat idi. Ailəsinin alaydı siyasi arqı görünüşü səbəbidən Nuri'nin dadısı atalmış mədəniyyət zor inqilabı məzgilidə əmgək bilən özgərtiş lagırğı solanğan. Anısımı bu qismətdən qutlub qalalmıqan. Nuri Türkel manı muşındaq, rəyimsizləçi baş qurulduğan lagırnın qəpəzdək tar və qaranğı zindanı da bu dünyaya köz açqan. Şundaqla takı anıs qoyub berilgənge qədər ozuqluq və yoruqluq yetişməydiğən naçar həm müşkül şəraitdə bir nəticə ayını ötküzgən. Şundaq bolışıqı qarmay, bu tırışcan, əqıllıq uyğur yigiti, başlanğıç, otra və ali məktəblərini əla nəticə bilən tügütüb, Amerikaya oxuşqı gəgən və Amerikada advokatlıq salayət qovanamısıq erişkən tüncü uyğur bolub qalğan.
Nuri Türkelning Uyghur davasiga aralashish tarixi uzun bo'lib, 90-yinchi yillardan boshlangan. Amerika Uyghur birlashmasining raisi bo'lgan. Shundaqla Uyghur kishilik huquqi programmasi, ya'ni UHRP'ning qurilishiga asos solgan. Mashhur Guantanamo delosida 22 nafar Uyghurning gunohsiz deb oqlanib qo'yib berilishida zo'r kuch qo'shgan. Agar bu delonun tafsilotiga qiziqsangiz, tövendiki o'lnishdan ko'rib olsangiz bo'ladi. 2017 yildan boshlab Xitoy hukumatı Sharq Turkistonda qayta tarbiyalash nomida tutib turish o'rinlarini ta'sis qilib, Uyg'urlarni o'z ichiga olgan turkiy millatlarni zo'r ko'lamda tutqun qilayotganlik xabari xalqaro matbuotlarda tarqalishga boshladi. Barğan sır ulğayıwatqan bu qırğınçılıq vaqealari dünyanın diqqətini qozğan xalqaralıq vaqeyə aylandı. Hətta Amerika-Xitay ötürsidik rəqabətinin kəskin jang temisiga aylandı. Təbii ki, Nurimo bu işinin sırtıda qalmadı. O, toxtamay türlük taratqılarının ziyaretini qobul qılıb, radio programı söhbətlərgə qatnışıb, vətəndiki qan qeyrindaşlarının zulümğa, qırğınçılıqqı uçravatqallığını bütün dünyaya aşkarıldı. Onun kəskin ifadəsi bara-bara hər qaysı sahadikilərinin deyqitini qozğıdı. Xalqaralıq taratqılarda vətəndi bolıvatqan qırğınçılıq, zulüm, və öz keçirmişlərini anıltışqa dəsləbdə bir qısım lagir şahitlər təklif qılınğan bolsa, keyincə millətinin içki yes toyğullarını, arzu armanlarını düşəndirə aləydiğən, Şərq Türkistan vəziyyətigə yıqındın köngül bölüb kilivatqan tədqiqatçıla və kəsbi xadımla təklif qılınışqa başladı. Nuri'nin alaydılığı bolsa, bu iki xil kimlik əvzəllikini birləşdirgən. Yani o hem kanun kesbi hadimi hem Uyghur. O İngilizce polni kesip tipişkan, köz qaraşları inek, teşebbüsleri mentiqlik, nutuk mezmulları emeli, pakitlik ve mubalığıdın hali boğaçka halkaranın dektini tartkan. Garip ellerge bu kırzısqa bütün küçü bilen taqabıl turuş iradisi ve cemiyetki təsir köstüş ixtidarının barlıqını ifadildi. Nuri'nin Xtay işlerge köngül bilidigan tarat kusupsi, sap çaynadı ilip bağan çoğunqur mulayızları. Bunun naiti roşen bir misalıdır. O bir tərəfdən Uyğurla uçravatqan kırzısını salmaqlıq bilən mülayizi qılıb kəgən bulub, Uyğurlarının ahvalını tövəndikçi bayan qılıdı. Aldın qasırının 90-cı illərdən başlab, 2001, 2009, 2016-cı illəri və hazır biz görüvatqan ahvalla bəlkəm Uyğur tarixidiki ən zulmətlik peytlə bolışı mümkün. Nuri'nin sözüge qarğanda, Xitay hükümetinin Uyghurlağı boğan kontrolliki küçeygen mezgiller bolsa, tertip boyunca din ve medeniyet işlerini kıskan dəvirle. 11. sentabr vaqasından keyinki terrorlik karşı avazlarının küçü işi. 5. iyul vaqasından partılışı. Yığıviliş lagırlarının kuruluşu ve barğansır köpeyişi qatarlıqla. Yeni bir tərəfdən Nuri teximi kən ölçən bilən növbətdiki kırzısının tarixi qımmətini turaqlaşdırışqı intilgən. O, soğuk qallıq bilən mundaq deydu. Qandaqlı bulmuzun, menin qarşımca, Xitayının növbətdiki siyasi atmosferası Uyğurlarının avazını anıltıdığan bir pürsətini elib gəldi. Bütün vəqə Uyğurlarını Xalqaralıq cəmiyyət gün tərtibə elib gəldi. Xitay dövlətinin besimiga oxşaşlı duç gəgən. Amma dünyada kən tunulğan Tibətlə bilən silişdirğanda Uyğur kişilik hüquq məsələsi dünyanın diqqətini izcil tartmay gəgən bulub. Hətta ula 11-ci sentabr vaqəsindən keyin
terrorlikka qarshi turish to'lqinida qasdan chatlashtirilgan edi. Halbuki yaqinqi yillardan beri Xitoy hukumatining Sharq Turkistondagi qilmish atmishlari haqiqatan Uyg'urlarning ahvolini oshkorladi. Nurining qarishicha buning sababi Uyg'ur krizisi dunyoga Stalinning gulag lageri, Janubiy Afrikaning irqiy ayrimchiligi, Gitlerning jazo lageri va Amerikaning yaponlarni qamoqqa olishi qatorliq insoniyat tarixidagi ko'plagan zulmatlik sayiblarni asltid ekan. Bu ham ularning Xitoy hukumatiga qilgan lagerlarni taqa, ya'ni close the camps degan qisqa va muvofiq xitobi dunyo xalqining qo'llashiga erishgan. Anglik qalda öz-özünü tekşürüş, her xil mənbələrdən aktivlik bilən paydılınış, mümkün boz fırsatlarını çın tutuş arqılıq, Nuri və Amerika Uyğur kişilik hüquq hərkəti bu yıl bir qatar zor bösüşlərini qolğa keltirdi. Amerika Xalqaralıq Dini Erkinlik Komiteti. Bu yıl mayda Uyğur kişilik hüquq siyasəti qanun layihəsi Kengaş Palatasının qollışığı erişdi. Prezident iyun ayının oturlarında bu qanunğa imza qoydu və bu qanun xalqara taratqılarının bir dək diqqətini tartdı. Bu qanun layihəsi Amerika prezidentinin bu qanun yolğa qoyulğan gündən başlayıb 180 gün içində Şərq Türkistandakı müsəlmanların kişilik hüquq hüququna dəxli təriz qılğan Xitay əməldarları və münasibətlik kişilərinin tizimlikini tapşırışını və 1998-ci ildəki Xalqara Dini Ərkillik Qanunu'na əsaslanıb, müvafiq cəzalaşını tələb qıladı. Cəza icra qılış mümkünçiliği boğan usulla vizisini bikar qılış, münasibətlik şəxslərinin Amerikadaki mal mülkünü tonlutuş və çigirdin kırışını çəkləş, qatarlıqlarını öz içiga aladı. Bu qanun layihəsi deyənə Abdunum rayonunun hazırkı baş sekretari Çinçengo və qayta tərbiyələş lager sistemisini layihələyən Abdunum rayonluq siyasi qanun komitetinin sabiq sekretari Cu Haylun qatarlıqla nöqtəlik tilğa ilingan. Bunundan başqa bu qanun layihəsi Federasiya təkşürüş idarisi və qanun icra qılış orqanlarının Xitayının Amerikadaki uyğurlağa parakəndiçilik siliş, qorqutuş və təhdid siliş qılmışlarına qarta arlışış və təkşürüşünü iniq tələb qılıdı. O, yenə Federasiya təkşürüş idarisinin dövlət işlər məhkəmsi bilən maslaşıb, uyğur kişilik hüquq məsəlisi də ilgirləş dokladi və bir qatar bixətərlik bahalaş dokladi tapşırışını tələb qılıdı. Oxşaş bir ayda yeni xəbərlər arasındakı muhim bir xəbər şu boldu ki, Nuri Türkəlinin Amerika Xalqara Dini Ərkinlik Komitetinin namzatlıqı köstülüşü və bu komitetinin 9 əzasının biri bulub saylanışı boldu. Bu, çət əldəki uyğurlar arasında alqış sadalarını qozğıdı. Bu, Amerika Xalqara Dini Ərkinlik Komitetinə tüncə qıtın bir uyğurunun məsul bulub saylanışı idi. Amerika Xalqara Dini Ərkinlik Komiteti bolsa, Amerika Federasiya Hökumətinin partiyadan halqıqan orqini. Onun komitet əzaları, prezident, dövlət işlər katibi və parlament tərpidin təvsiyə qılınıdı. Onun quruluşudaki asaslıq məqsəd, hər qaysı dövlətlərdəki dini ərkinlik əhvalını küzütüş və dövlətlərinin kişilik hüquq xitabnamısını yolğa qoyğan qoymğanlıqını və Birləşkən Dövlətlər Təşkilatı əhdinamısının başqa universal nizam namlarının umumlaşış əhvalını bahalab çıxış, həm də bununqa asasən prezidentqa dövlət işləri katibi və palataqa siyasət tüzüş məsləhəti veriş. Bu, komitetinin quruluş qanuni əsası bilən Uyğur kişilik hüquq siyasətidəki cəza yürgüzüşünün qanuni əsası birdək.
Uyghur kanun siyasi layihasi mu bu yil mayda ikki palatanın birdek maqullashiga erişdi va prezidentning imzolishi bilan rasmiy kuchga ega bo'ldi. Bu xalqaro jamiyatning kuchlik diqqatini qo'zg'adi. Boshqacha aytganda, bu Uyghur faoliyatchilarining tunji qitim Amerika hukumatiga kirishi bo'lib, ularning diniy erkinlik va kishilik huquqini qo'g'dash qatorliqlarda siyosatlarda Amerikaning siyosat belgilishiga qatnashish va vositalik ta'sir ko'rsatish amaliy huquqlari bor. Agar biz bu ikki ishni birlashtirib qaraydigan bo'lsak, Nurining kelgusida Amerika hukumatida qandoq rol o'ynaydiganligini taxmin qilishimiz qiyin emas. Qisqasi, Amerika prezidenti va davlat ishlar mahkamasi Uyg'ur kishilik huquq masalasini hal qilish tadbirlarini o'tirg'i qo'yganda, kim bu siyosat uchun uyg'un va hukumat itrof qiladigan uchur va doklad bilan ta'minlab, hukumatning to'g'ri qaror chiqarishiga yordam beradi. Nurining nomzodlik ko'rsatilishi balkim xalqaro jamoat fikrining Xitoy hukumatining Sharq Turkistondagi musulmon xalqlarga qarta yurgizayotgan diniy erkinlikni bo'g'ish to'g'risidagi andishlariga javob berib qolmasdan, balki uni sistemaga taklif bilan elib kirish orqali Uyg'ur kishilik huquq qonun loyihasining yo'lga qo'yilishi va o'ngishli ijro qilinishi uchun zarur maslahatlarni berish, munosabatlik dokladlarni yo'llash va jazo yurgizishni amliylashtirish uchundir. Buningdan boshqa diqqat qilishga arziydigini shuki, Nurini nomzodlik ko'rsatgan odam Demokratlar partiyasining qo'lliq rahbarlaridan Nancy Pelosi xonim edi. Bu yaqinqi yillardan buyonki Amerika siyosiy sahnasida Uyg'ur masalasining g'oyat zo'r o'zgarishi bo'lib hisoblanadi. O'tmishda Uyg'urlarning harakatini qo'llovchilar ko'pincha mutasibblar va o'ng qanot jumhuriyatchilar partiyasining a'zolari bo'lgan bo'lsa, hali bugungi kelganda bu vaziyatda bo'sish xarakterlik o'zgarishlar bo'lyapti. Xitoyga bo'lgan maydoni aniq, kishilik huquq qimmat qarshini qadrlaydigan kuchlik demokratchilarmi Uyg'urlarni qo'llash sepiga qo'shildi. Xuddi Pelosi xonim aytgandek, Beijingning Uyg'urlarga qaratgan vahshiy qilmishi odamiylikka qilingan zo'r jinoyat. Uyg'ur kishilik huquq siyosati qonun loyihasi har qaysi partiyalar va har soha kishilarning zo'r qo'llashiga erishdi. U yana Nurining xalqaro diniy komitetda izchil Uyg'urning kuchlik va jaranglik sadosi bo'lishini umid qiladi. Men ota-onamni qayta ko'ralayman deb qarmayman. Shubhasizki, Nuri o'z davlatiga yordam berishga bel bog'lagan Uyg'ur amerikalik bo'lish sifati bilan bu xizmatda olg'a ilgirlash uchun bir qator qimmat qarash, siyosiy tanlash va tanlanishlarga duch keladi. Diniy komitetning qurilishi va harakatlanishi Amerikaga qarshi turg'ichi kuchlarning parlamentdagi ba'zi mutassib va o'ngchil xristian kengash a'zolarining siyosiy maydoni sababli davlatning vazifasidan halqib, xristian dinining qimmat qarshi uchun qurilgan deb tanqid qilishiga uchirgan. Albatta, Dəvr jurnalining yillik 100 mashhur shaxsni tanlab chiqishdimi, o'zining bir yurish o'lchamlari va qimmat qarash asoslari bor. Oldingi 100 kishining biri bo'lib tanlanishga kelsak, u o'zi Sharq Turkistonda yuz bergan butun voqeani tamoman tragediya deb qaraydiganligini, ochig'ini aytganda barligini taqdim qilishni xohlasimi, o'zining dunyo sahnasiga bu sabab bilan chiqib qilishni xohlamaydiganligini va hech kimning faqat o'z qarindoshlarining beshig'i kelgan irqiy qirg'inchilikni to'sish maqsadida bo'lganligi bilanla saylanib qolmaydiganligini bildirdi.
Xizmetige qarta Nuri yana kişilik hukuk ispat anglash yig'inida özining vatanda qolgan ota-onasini qayta ko'ralayman deb qaramaydiganligini va qaytadan atalmış normal hayotga qaytish imkoniyatining mo yo'qligini aytdi. Ammo u yanala burunqidek buni özining iradasi va qilishqi tegishlik ishi. Chunki vakolatsiz insonlarning vakili bo'lish bir zo'r energiya deb qaraydi. Nuri mushundaq bir yurish vaqalarining Uyg'urlarni xalqaro jamiyatning kun tartibiga elib kelganligini va o'zining ashu qarindoshlari uchun bu xizmat o'rnida texmi jappoliq ishlash kerakligini biladi. Inkor qilishqa bo'lmaydiki, bu yil kirgandan buyon Nurining bir yurish muayyanlashtirilishi chat eldagi Uyg'urlarning endi e'lon xarakterdagi passiv tashviqat o'rnida emas, balki xalqaro kishilik huquq nutqlarida izchil tilg'i ilinadigan va talashadigan kuchga aylanish fursatiga erishganligidan derak berdi. Ta'sir kuch va xalqaro siyosatdagi martabaga ega tunji Uyg'ur bo'lish sifati bilan Nurining kelgusidagi xizmati kishilik huquq va diniy erkinligini qo'g'dash yo'lidagi rolini qandoq joriy qildirganligi bizning izchil diqqat qilishimizga va ta'qib qilishimizga arziydi.